İnsanlar nütfədən, yaxud bir damla sudan yaradılmışdır. Quran-ı Kərimdə 10 dəfədən çox yerdə insanın nütfədən və ya bir damla sudan yaradıldığı bildirilir. Bir damla su deyildikdə, stəkanın dibində qalan son damlanı təsəvvür edə bilərik. Və Quran-ı Kərimin bir neçə ayəsində, həmçinin Həcc surəsinin 5-ci ayəsi və Müminun surəsinin 13-cü ayələrində də bu haqda danışılır. Və ilim sübut etmişdir ki, təqribən 3 milyon sperma hüceyrəsindən sadəcə bir dənəsi yumurtaya çatıb orada yetişə bilir, döllənmə prosesinə keçə bilir. Bu o deməkdir ki, sperm toplusunun sadəcə 3 milyonda biri və ya 100 mində 3%-i döllənməyə daxil olur. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.